Köyün okudu kent belediyesi. Bəli, bəli, bu Şanlıurfa kent belediyesidir. Bura köy noxuda kənd məscididir. Bəli, bəli. Sonra köy noxuda kənd məscididir. Məscid nə vaxtdan bağlıdır? Çoxdandan bağlıdır. Neçə il olur? 10 ildən çox. Və 10 il yoxdur, mən sənə təxmin edeyim. Bahatsa, 13 il. 10 ildən çox. 10 ildən çox. 10 ildən çoxdur bağlıyıb. Gidək baxa görmək. Burada adam izi yoxdur. Yoxdur, yoxdur. Yoxdur. Burada heç bura heç kim gəlmir axı, bağlıdır axı. Kəndə xeyir şeyir olur. Bura məscididir. Nə bir ayaq izi var, nə bir şey var. Buyur. Bu da kənd məscididir. Hazır təmir edilmiş məsciddir. Xarabalığa çevirdirib, bağlatdırıb. Bu icraat başının əmridir. O əmri ilə bağlayıblar buranı. Bu da məscidin qapısında zamaq. Buyurun, bu da məscid. Bax, bu yürüş sahələridir.